Aman bir xəbərlər buraxılışı efirdədir. Studiyada sizin üçün Leyla Işbarova işləyir. Hakim partiyanın üzvləri tərəfindən Hüquq Məsələləri Komitəsinin ətrafında gedən proseslərlə bağlı müxtəlif siyasi bəyanatlar səslənir. Parlament əksəriyyətinin üzvü Bekan Atilişvili fraksiyanın üzvü deyil. Lakin o düşünür ki, Gədəvan Popxadzenin komitədən uzaqlaşdırılması ilə bağlı fraksiyanın verdiyi qərar düzgün deyil. EKBS Eliyan istefasını Ali Məhkəmə Hakimliyinə namizədlərin siyasi ilə əlaqələndirməsi ilə Atilişvili də razılaşır. Zakariya Qucnaşviliyə gəldikdə isə o Gədəvan Popxadzenin uzaqlaşdırılması qərarının lehinə səs verir. Və onu da əlavə edib ki, Popxadzenin komitə sədrinin birinci katibliyinə seçilməsi zamanı prosedur pozuntuları baş verib. Siyasi səhv və reqlamentin kobud pozulması Gədəvan Popxadze məsələsi üzrə EKBS ilə növbəti bəyanat yayır. Tənqidin adresatı Mamukam Dinaradze və Georgi Qaxiyanidir. İdarəçi komandada fikir ayrılığı və bir-birinə qarşı sərt rəylər artıq ikinci gündür ki, davam edir. Gürcüstanda turistlərin rekord göstəricisi 8.679.544 səyahətçi. 2018-ci ilin statistikası belədir. Keçən ilə nisbətən artım təxminən 10% təşkil edir. Göstəriciləri Baş nazir Mamuk Abaxtadze və İqtisadiyyat naziri İrakli Qobuliyə təqdim etdilər. Ölkəmizdə ən çox səyahətçi Azərbaycan, Rusiya, Ermənistan və Türkiyədən gəlib. Sezon viruslar hallarının artmış sayı donuz qripi H1N1 ilə 8 nəfər həyatını itirdi. Bu rəsmi məlumatdır. Son günlərdə əsasən qrip simptomları ilə klinikalara müraciət artıb. Virus infeksiyası ilə xəstəlik ölümlə Tbilisi, Kutaisi, Batumi və Qori də sonlandı. David Cicinadze yeni siyasi hərəkat yaratmağı planlayır. Deputat onu da vurğulardı ki, yaz sessiyasında o vətənpərvərlər alyansını tərk edəcək. Cicinadze'nin sözlərinə əsasən onun siyasi fəaliyyəti və görüşü vətənpərvərlər alyansının digər üzvlərindən radikal şəkildə fərqlənir. Dəm qazı ilə zəhərlənmənin yeni halları. Səhərə yaxın Rusayidə 8 nəfər zəhərləndi. Meskişvili küçəsində 2 qadın və az yaşlı uşaq zəhərləndi. Axmeteli küçəsində isə təbii qazın sızması nəticəsində 6 nəfər zəhərlənib. Təcili tibbi yardım briqadaları zəhərlənmiş şəxsləri şəhərin mərkəzi xəstəxanası və Rusayid klinikasına apardılar. Şəxslərin hər biri xəstəxananı artıq tərk edib. Yanıq mərkəzinə səhərdən pirotexnika ilə xəsarət almış daha 5 şəxs müraciət etdi. Yaralanmış şəxslər 9-12 yaş arası uşaqlardır. Onlara ambulator müalicə keçirildi və onlar klinikadan artıq evə yollandılar. Yanıq mərkəzinin rəhbərinin məlumatına əsasən yeni il günlərində mərkəzə 40-a yaxın pasient müraciət etdi. Hazırda klinikada 8 yaşlı oğlan qalır. Onun üzündə ciddi yanıq xəsarətləri qeydə alınır. Saxta pulun saxlanılıb istifadəsi faktı üzrə iki vətəndaşı Maliyyə Nazirliyinin istintaq xidməti tutuqladı. Söhbət Türkiyə vətəndaşlarından gedir. İstintaqla təyin olunduğu ki, 2018-ci ilin dekabrında cinayətdə ittiham olunan şəxslər Batumi şəhərində yerləşən valyuta köşklərində 7000 avro dəyərində pulu mübadilə etmək istədilər ki, puldan 500 avro saxta idi. İttiham olunan şəxslərin tutuqlanması zamanı həmçinin daha 6000 avro dəyərində saxta pul aşkarlandı. Cinayət 7 ildən 10 ilə kimi azadlıqdan məhrum etməyi nəzərdə tutur. Amerika Birləşmiş Ştatlarının hərbi kontingenti Suriyanı tərk etməyə başlayıb. Bununla bağlı bəyanatı Mike Pompeo müsahibələrinin birində verib. Amerika Birləşmiş Ştatlarının dövlət katibi hərbi xidmətçilərin ölkəni tərk etməsi qrafikinin detallarını ictimailəşdirməyib. Diplomat onu da vurğulayıb ki, Donald Trump yaxın şərqdə stabilliyin qorunması üçün müəyyən önləyici tədbirlər görəcək. Amerika Birləşmiş Ştatlarının prezidenti Suriyadan Amerikalı əskərlərin çıxarılması ilə bağlı sərəncamı 2018-ci ilin 24 dekabrında verib. Trump sərəncam verərkən onu da qeyd edib ki, Amerikalı əskərlərin Suriyaya əməliyyatlara göndərilməsində səbəb IŞİD olub. 2019-cu ildə Almanya və Rusiya arasında əlaqələr pisləşəcək. Bununla bağlı Bundestagın deputatı Dirk Wiesem sahibələrinin birində danışıb. Almaniyalı qanunvericinin sözlərinə əsasən iki ölkə arasında əlaqələrin pisləşməsi də Rusiyanın gözlənilməz siyasəti səbəb ola bilər. Dirk Wiesem onu da vurğuladı ki, dünyada baş verən insidentlərə Rusiya bəzən birbaşa, bəzən isə dolayı yolla səbəb olur və bütün bunlar Almanya ilə olan əlaqələrə mənfi təsir göstərir. Bundestagın deputatı müsahibə zamanın Skripalların zəhərlənməsi məsələsinə, Kerç boğazında baş verən proseslərə və qısa və orta mənzilli raketlərin məhv edilməsi məsələsinə də toxunub.
Müqəddəsin ad günü 2-ci ilə bugün 86 yaşını tamamlayıb. Ümumi Gürdistan Katolikos Patriarxı Mxetatbilisinin baş episkopu Biçvin Təvəçxum Abxaziyan Metropoliti 2-ci ilə doğum adı İrakli Şeyolaşvili 1933-cü ilin 4 yanvar tarixində Vladikavkazda Georgi Qudushaul Şeyolaşvili və Natalya Qobaidzenin ailəsinə dünyaya göz açıb. Vladikavkazda 22 nömrəli orta məktəb bitirdikdən sonra o təhsilini Moskva dini seminariyasında davam etdirmişdi. 1957-ci ildə İrakli Şeyolaşvili keşiş oldu və özünə İli adını seçdi. Vətənə qayıtdıqdan sonra Batumi Ali Məbədində baş keşiş kimi fəaliyyət göstərib. Əvvəlcə iğumən, daha sonra isə arximandrit rütbələrini qazanıb. 1963-cü ilin 26 avqustundan etibarən Katolikos Patriarxın koryepiskoposu kimi fəaliyyət göstərib. Mxeta dini seminariyasının birinci rektoru olub. 1969-cu ildə metropolit rütbəsinə yüksəlib. Bundan sonra isə o patriarxın varisi elan olub. 1977-ci ilin 23 dekabrında keçirilən 12-ci yerli kilsə yığıncağında Metropolit İlya Ümumi Gürdistan Katolikos Patriarxı təyin olundu. Həmin ilin 25 dekabrında isə o patriarxlıq taxtına oturub. Muambe 51 yaşındadır. Gürdistan televiziya tarixində 1968-ci ilin 4 yanvarında yeni və mühüm bir mərhələ başladı. İnformasiya bölməsi Thomas Homerikinin rəhbərliyi ilə efirdə birinci dəfə 4 yanvar tarixində informasiya proqramı olan Muambeni yayımlayıb. Hər gün yayımlanan və yarım saatdan ibarət olan informasiya proqramı Gürdistanda və digər Sovet ölkələrində gedən hadisələri ictimailəşdirirdi. Zamanla birlikdə aparıcılar, jurnalistlər, texniki personal və studiyalar dəyişirdi. Dəyişməz olaraq isə bir tək informasiya proqramının adı Muambe qalırdı. Muambenin tarixində dəfələrcə keçid dövrü yaşanıb və bütün bunları özündə əks etdirən video materiallar isə 1-ci kanalın unikal arxivində saxlanılır. Sizlərə bugünlük çatdıracaqlarım bu qədər. Sağ olun, sağlıqla qalın.